Hörmətli izləyicilər, İkinci Qarabağ müharibəsindən sonra Azərbaycanın regionda yaratdığı yeni geosiyasi reallığı tamamilə geoiqtisadi reallığa çevirmək üçün İrvan üzərinə düşən öhdəlikləri yerinə yetirməmək üçün o yana-bu yana, yana vərgel eləyir. Lakin nəzər yetirsək ki, bu gün iqtisadi inkişafa daha çox Ermənistanın ehtiyacı var. O zaman bu dövlətin olan-qalan şanslarının üstündən də xətt çəkmək üçün əcəl zəngini çaldığını da bilməsi lazımdır. Latən müharibəsinin gedişində Qərbin Azərbaycanın haqlı savaşına əngəl olmaq cəhdləri Azərbaycanın güclü iradəsi, qətiyyətli siyasəti və Türkiyənin siyasi dəstəyi hesabına nəticəsiz qaldı. Yekun da ərazi bütövlüyünü 44 günə bərpa edilən Azərbaycan bütün dünyaya 10 Noyabr ü fəli bəyanatından sonra müxtəlif platformalarda təsbit etdi ki, biz öz suverenliyimiz, bizim olan üçün savaştıq və bundan sonra da bu yoldan kimsə bizi döndürə bilməz. Rəsmi Bakının xarici siyasət diplomatik presinqini postkonflikt dövründə kifayət qədər artırması və bundan məqsəd yönlü şəkildə düzgün istifadənə görə qərbi, Amerikanı da Azərbaycanın yaratdığı yeni reallığı qəbul etməyə məcbur qoydu. Biz bunu Amerika dövlət başçısı Joe Baydenin prezident İlham Əliyevə son məktubunda da açıq şəkildə gördük. Təəssüf ki, ortada bir marionetka Ermənistan amili var. Yaşamaq istəyir, amma başına sıxdığının da fərqində deyil. Baxmayaraq ki, Avropa İttifaqının heç vağ olmadığı qədər Azərbaycanla Ermənistan arasında rəsmi Bakının təklif elədiyi sülh paketinə uyğun hesab eliyərək artıq ikinci dəfə Bakı ilə İrəvanı bir araya gətirmək üçün dövlət başçılarını Brüsseldə görüşdürməyə nail olmuşdu. 6 aprel Brüssel görüşünün ikinci raundundan sonra regionda sülhlə bağlı ümidverici nəticələrin əldə olunduğu, böyük gözləntilərdən söhbət getdiyi bir vaxtda çox şey yenə əks istiqamətdə cərəyan elədi. Susininəndə 6 aprel görüşündən sonra Nikol Paşinyanın beynəlxalq ictimaiyyətin onlardan Qarabağın statusu iddialarında tələbi endirməyi tələb etdiyi ilə bağlı fikirlərini gündəmə gətirməsi Ermənistanda daxili vəziyyətin qarışması ilə nəticələndi. Paşinyanın yeni vəziyyətə açıqlamasından sonra aprelin 17-sində İrəvanda qarabağ aksiyaları başlandı ki, bu da hələ də davam edir. Nikol Paşinyanın 19 apreldə Moskva səfərindən sonra demək olar ki, çax tamamilə tərsinə çevrilməyə başladı. İrəvan yenidən əvvəlki ritorikasına döndü Beləcə Erməni baş nazir həm Şarıl Mişələyə, həm də İlham Əliyevə verdiyi vədə xilaf çıxaraq başlayan etiraz aksiyaları fonunda bu ikili davranışın saxta diplomatiyanın onlar üçün sıradan bir şey olduğunu bütün dünyaya təsdiqləmiş oldu. Son günlər Ermənistan daxilində xaoitik vəziyyət, sülhə qarşı çıxanların etiraz aksiyaları, revanşistlərin Azərbaycanla sərhəddə silahlı insidentlər törətməsi vəziyyətin bir mərkəzdən idarə edildiyindən xəbər verir. Ermənistanın aprelin 29-una gözlənilən sərhədlərin delimitasiyası ilə həllüusi komissiyanı yaratmaq məsələsini gezishdirməsi sülhə mane olmaq üçün süünlənğəldən başqa bir şey deyil. Eyni addım Ermənistan rəhbərliyinin mayın 7 və 11-də planlaşdırılan ikinci görüşdə də ataraq Brüsselin etimadını demək olar ki, tamamilə puc elədi. Moskvanın bu məsələdə əsas aktor olduğunu yaxşı anlayan Qərb, İrəvanı Rusiyanın təsir dairəsindən çıxarmaq üçün təcili addım atmalı idi ki, bu da özünü çox gözlətmədi. Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Əmil Şelinin iştiraki ilə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyanın üçtərəfli və iki tərəfli görüşləri keçirildi. Şarl Əmil Şelinin Azərbaycanla Ermənistanı barışdırmaq üçün səylərini artırdığı əvvəlki görüşlərdən də məlum idi. Bu dəfəki görüşün 5 saat davam etməsi danışıqların asan keçmədiyini Tərəflər arasında ciddi müzakirələrdən, fikir mübadiləsinin aparıldığından xəbər verir. Avropa İttifaqı prezidenti Şarl Əmil Brusseldə Azərbaycan və Ermənistan rəhbərləri ilə keçirilmiş görüşün yekunlarına dair mətbuat açıqlama verərək bildirib ki, sərhəd məsələləri ilə bağlı sərhəd komissiyalarının birinci birgə iclası dövlətlərarası sərhəddə yaxın günlərdə baş tutacaq. Nəzərə alsaq ki, may ayında İrvan 2 dəfə sərhədəki görüşdən imtina etmişdi. Belə nəticə çıxır ki, bu dəfə paşinyanın razılıq verməsi vədar olunmuş dinan bağlıdır. Son zamanlar komissiyaların görüşünə məhəl qoymaqla sülhə əngəl törətmək istəyən revanşist qüvvələrin istəkləri Bakının səbirli və soyuqqanlı davranışı nəticəsində növbəti dəfə gözlərində qaldı deyə bilərik. Tərəflərin nəqliyyat əlaqəsinin açılmasının zəruriliyi ilə razılaşıb və Azərbaycanın əsas ərazisi ilə Naxtəvan arasında, həmçinin Azərbaycan ərazisindən Ermənistanın ayrı-ayrı bölgələrinə və iki ölkənin kommunikasiya infrastrukturu ilə beynəlxalq daşımaların tranzitinin idarə olunması barədə əsas prinsiplər razlaşdırıblar ki, burada da Bakının təqdim elədiyi sülh təklifi ilə bağlı əsas prinsiplərdən növbətsinin reallaşması üçün növbəti önəmli qərarə gəlindiyi diqqətdən qaçmır. Bu isə yekunda Naxtçıvan dəhlizi ilə bağlı da işlərin sürətləndirilməsi, bu kommunikasiya xəttinin mümkün qədər tez istifadəyə verilməsi üçün Ermənistan qarşısında işlərin bir an öncə başlaması məqsədi ilə Qərbin növbəti tələbi dədlandırmaq olar. Charles Michel yekun bəyanatında onu da qeyd eliyib ki, iki ölkə liderləri Azərbaycan və Ermənistan arasında dövlətlərarası münasibətləri tənzimləyən gələcək sülh sazişinin müzakirələrini davam etdirmək üçün razılığa gəlib. Hər kəsə məlumdur ki, sülh danışıqları və sülh sazişinin imzalanması uzunmüddətli, prosesli və tez bir şəkildə nəticəyinin əldə edilməsi gözlənilən deyil. Lakin öz-özlüyündə görüşlərdə sülh ifadələrinin istifadəsi rəsmi iravana artıq Avropa İttifaqının da növbəti təzyiqi kimi qəbul edilir.

Görüşdə əsas diqqətlər isə Qarabağın statusu məsələsi ilə bağlı yekun qərarla bağlı idi. Öncədən də hədəflər ilə rəsmi Bakı mövqeyini müxtəlif kürsülərdən açıq şəkildə bəyan eləyib və bu məsələdə qəti mövqe ortaya qoyub. Bu məsələdə də proses ilə Bakının istəyinə uyğun şəkildə getdi. Bu kontekstdə Ermənistan Qarabağındaldığı hissəsindəki ermənilərin xalqların müqəddəratı, müstəqillik, siyasi status kimi ifadələrdən imtina etdirildi ki, bu da növbəti Brüssel görüşündə Paşinyanın məğlubiyyətlə razılaşması demək idi. Ancaq bu dəfə Şarıl Mişelin Yekun açıqlamasında bir neçə yeni detal da diqqətlən yayılmadı. O bildirib ki, mən hər iki liderə müraciətlə məruz qaldım ki, zənnimcə Qarabağdakı etnik erməni əhalinin hüquqları və tərkükəsdiyi məsələsinin həll olunması vacibdir. Michel'in Qarabağdakı etnik erməni əhalinin hüquqları və tərk ölkəsliyi məsələsinin həll olunmasının vacibliyini bildirməsi məsələsində əsasən bu səbəblər ola bilər. Birinci, bu açıqlama Ermənistan daxili auditoriyasına ünvanlanmış bir məsələ kimi də analiz edilə bilər. İkinci, Charles Michel Bey bir açıqlama ilə Paşinyana ölkəsində ona qarşı artan təzyiqlərdən yayınmaq üçün bir çıxış yolu üçün ötürülən pas də verə bilər. Charles Michel bununla həm də Nikol Paşinyanı sakitləşdirmək, radikal müxalifətin ona qarşı təzyiqini neytrallaşdırmaq dir. Erməni baş nazir isə Brüssel görüşünün nəticəsini əlində rəhbər tutaraq Qaraqabər ermənilərinin hüquq və təhlükəsizlik məsələlərinin yekun bəyanata salındığını bildirərək ona qarşı Ermənistanda hər gün artan təzyiqləri səngitmək fürsədələr edəlmiş olur. 3-cü Novrobt vəriyəsində sülhə tez bir zamana nail olmaq üçün çıxış yolunu Qaraqabər ermənilərinə Azərbaycan hüquqları çərçivəsində struktur səlahiyyət verilməsi variantını məqbul hesab etdiyini bəyan etmiş oldu. Nəzərə alsaq ki, Qərb və Amerika tez bir bu məndə regionda sülhün əldə olunmasından maraqlıdır və bu hər bəyanatlarında hiss olunur. Demək olar ki, onlar da artıq Rusiyanın maneələrinin qarşısını almaq üçün ermənləri bu şəkildə Rusiyanın təsirindən xilas eliyərək sərəflə təklifinə sülhə gətirmək niyyətindədir. Burada maksimum mədəni strukturlaşmadan söhbət gedə bilər. Bunun qarşılığında 30 ildən sonra qədim Azərbaycan torpaqlarının İrəvanın siyasi diktəsindən çıxaraq Bakının ağalığına tabe olması nəzərdə tutulur. Hər halda yekunda danışıqlardan karlı ayrılan tərəf Azərbaycandır. Nəticədə Qarabağın dağlıq hissəsində ermənlər Azərbaycan vətəndaşı kimi Azərbaycan torpaqlarında yaşamaq hüququ qazana bilər. Təbii ki, bunu ermənlərin razılığı ilə bu ərazilərdə qalıp qalmayacağı da məlum deyil. Şarl Mişelin də bəyanatından o anlaşıldı ki, ən yaxşısı da ermənlərə belə bir haqq verilə bilər. Beləliklə qərb platformasında səsləndirilən fikirlərin hər birinin tamamilə Azərbaycanın lehinə olduğu təsdiqini tapır. Avrobitivaq qərhbənin belə bir təkliflə çıxışı eyni zamanda Ermənistan hökumətinin son şansını da əlindən almaqla yanaşı, onları bəhanə fürsətindən məhrum eləmək deməkdir Çox bir üsəl görüşü ilə şarılmışdır Bakının təqdim etdiyi sülh təklifi çərçivəsində səsləndirdiyi yekun bəyanatla Ermənistanın manevr imkanlarında sıfır endirdi ki, İrəvan bundan sonra əldə edilən razılaşmadan kənara çıxmaq üçün hər hansı bir bəhanə uydura bilməsin. Bununla da Avropa İttifaqı növbəti dəfə Ermənistana və Qarabağ Ermənilərinə bəyan etmiş oldu ki, bu ölkənin vətəndaşı kimi yaşamaq hüququ qazana sınız, hər şərtlədə bundan da məhrum olacaqsınız. Beləliklə Avropa İttifaqı prezidentinin bu təklifi irəli sürməklə Ermənistanı Bir dəfəlik Qarabağın statusu məsələsini gündəmə gətirməkdən məhrum eləməyənlə yanaşı, Azərbaycanın qarşı ərazi iddialarından yerli dibli əlçilərinin ayrılmaq istədiyi diqqətdən yayına bilməz. Qad Ermənistanın işləri sürətləndirməsi, çünki bundan sonra çox güman ki, Qərb Azərbaycanı inandıra bilməyəcək ki, Ermənistan ona təklif edilən şərtləri bundan sonra da qəbul edə bilər. Belə olacağı təqdirdəsə Bakının hansı addım atacağını həm Avropa İttifaqı, həm Rusiya, həm də revanşistlər çox yaxşı bilirlər. Çünki Azərbaycan danışıqlar prosesini dalana diriyən Ermənistanın keçmiş iş verdişi ilə daha 30 illər yaşamaq fikrində deyil.